Salam, xoş gördük hörmətli müəllimlər və müəllimliyə namizəd olan şəxslər. Sertifikasiya 2023-cü ildə keçirilən Azərbaycan dili ədəbiyyat fənnində düşən kurikulumdan 6 sualı izah edəcəm sizə. 6 sual demək ki, burada ola bilər ki, 1-2 cümləsi fərqli ola bilər, amma əsasən suallar eynidir. Məğz eynidir, cavab eynidir. Mən maksimum dərəcədə çalışmışam ki, həmin sualları təmahat edeyim. İndi özünüz görəcəksiniz ki, bu 6 sualda neçəsini düz, neçəsini səhv yazmışsınız. Bu səhər növbəsinə düşənlərdəndir. Biz bir sual var ki, o sualla bağlı çox müzakirə gedir. Hal-hazırda da onunla bağlı da bir paylaşım olacaq. Onu ayrıca bir video kimi çəkib sizə paylaşacağım. İndi görək bununla bağlı apellyasiya şikayətlərinə nə cür cavab gəlir. Ondan sonra buna aydınlıq gətirəcəyik. Başlayaq birinci suala. Cədvəl əsasında uyğunsuzluğu müəyyənləşdirin. Bu təfəkkürlə qarışıq bir sualdır. Birinci sualda deyir ki, insan düşünərkən yalnız bir düşünmə formasından istifadə etmir. Həqiqətən bu düzdür. Bir insanda yalnız bir düşünmə forması olmur ki, müxtəlif düşüncə təzlərinin, müxtəlif düşüncə formaları, düşünmə növləri ola bilər. Bu doğrudur. Burada problem yoxdur. Dərslərdə layihələrin reallaşdırılması ilə layihə əsaslı təlim eynidir. Demək ki, layihələrin reallaşdırılması ilə layihə əsaslı təlim eynidir deyə bilmərik. Çünki biz dərslərimizdə də vurğuluyuruq ki, layihələrin hazırlanması uşaqlara tətbiq üçün təqdim olunur. Amma layihə əsaslı təlim zamanı isə şagird elə layihənin icrası zamanı öyrənir. Ona görə ikinci fikir səhv fikirdir, amma doğrunun altındadır. Biz də uyğunsuzluğu götürdüyümüzə görə ikini götürürük. Üçə baxıram, şagirdin ani əks argument gətirməsi şagirdin yaradıcı təfəkkürünə aiddir. Demək ki, bu fikir səhv fikirdir. Daha sonra doğru fikir. Demək ki, bu fikir yanlış fikirdir. Niyə görə? Çünki bu aiddir tənqidi təfəkkürə, amma yaradıcıya yazılıbdır. Demək ki, uyğunsuzluqdur. Uyğun da sonra səhvdir. Səhv də səhvin altındadırsa uyğunluq yaradır. Bizə yanlışa doğru lazımdır. 4-də deyir, müşahidə etmək bacarığı ilə müşahidə etmək bacarığı ilə şagirdin təfəkkürünü inkişaf elətdirmək olar. Bəli, yaradıcı təfəkkürdə də bu var, tənqid təfəkkürdə də var ki, müşahidə ilə şagirdin təfəkkürünü demək ki, inkişaf elətdirmək mümkündür. Yanlışa doğru 4, doğruya yanlış 2. Cavab oldu 2 və 4. C variantımız, cavabımız hesab olunacaq. Daha sonra ikinci suala baxırıq. Bu, üsullar haqqında bir sual idi. Hansı üsul haqqında fikir yoxdur? 5 fikir verilibdir, biri kənarda qalır. Ümumiləşdirmə aparmaq üçün effektiv üsuldur. Bu, aiddir, demək ki, Bloom kubu metoduna. Effektiv üsuldur. Demək ki, Bloom kubu metodu ilə bağlıdır. Şagirdə öyrəndikləri haqqında refleks etməyə imkan yaradır. Həm də müəllimlər üçün diagnostik qiymətləndirmə vasitəsidir. Söhbət BİB üsulundan gedir. Dərslərdə əşya, hadisə, məsələyə eyni zamanda anlayışlarını müqayisə etmək, onların oxşar fərqli cəhətlərini müəyyənləşdirmək üçün istifadə olunur. Bu söhbət gedir burada Venn diaqramı üsulundan, elədir Venn diaqramı. Hər hansı bir situasiyada şagirdin başqasının davranışlarını nümayiş etdirərək məsələyə həmin aspektdən baxmasını təmin edir. Bu fikir uyğun gəlir rollu oyun metoduna. Şagirdlərin bilikləri arasında nə dərəcədə düzgün əlaqə yarada bilib bilmədiklərini, bəzən kəsilənlərin anlama dərəcəsini bu anlayışın çıxarılmasıdır. Demək ki, burada insert metoduna aid olan fikir yoxdur. Məhz bu üsulla bağlı olan sualın cavabı insert üsuluydu. Cavab C-dir. Üçə baxaq. Üstə deyir ki, müəllim Nürəddin əsərini keçir. Nürəddin obrazı ilə özünün oxşar və fərqli xüsusiyyətlərini müəyyən edin. Mənəvi xüsusiyyətlərinə, keyfiyyətlərinə görə kimin daha üstün olduğunu argumentlərlə əsaslandırın deyə belə bir tapşırıq verir şagirdə. Yəni, uşaq Nürəddin obrazı ilə özünü müqayisə eləsin, oxşar fərqli cəhətlərini müəyyən eləsin və mənəvi xüsusiyyət və keyfiyyətlərinə görə hansının daha üstün olduğunu uşaq özü müəyyənləşdirmiş olsun. Bu situasiya Bloom taksonomiyasında hansı mərhələyə uyğundur? Təhlil etməkdir. Əsaslandırmaq sizi çaşdıra bilər burada. Bundan bağlı siz nə edə bilərsiniz? Əlinizə olan vəsaitdə açın Bloom kubu metoduna. Bloom kubu metodunun 4-cü addımı olan nə üçün addımıdır? O təhlilə uyğun gəlir. Orada görəcəksiniz ki, bax, bu fikir var. Məhz orada, məhz belə bir cümlə öz əksini tapıbdır.
kimin daha üstün olduğunu argümanlarla esaslandırmak. Biz demişti daha üstün, daha vacip, daha önemli fikirleri biz neye verirdik? Biz verirdik bunu təhlilə ve bunu argümanlarla esaslandırmak təhlildir. Yox, öz münasibi onun fikirlerine, müəllifin fikirlerine münasibəti müdafiə etmək, münasibətini bildirmək, münasibətini esaslandırmak deseydi, onu da götürərdim dəyərləndirmək. Kısacası bu sualımızın cevabı təhlil etmək idi, bunu da bilmiş olduq. Səhv eləmirsə 60-cı sual olmalıydı bu imtihanda. Sual 4'e nəzər yetirək. Situasiyalardan hansı sinif üçün səmərəli deyil? Tamam, baxırıq A variantına. Şagirdlərin problemləri ilə maraqlanmaq, onlara psixoloji dəstək göstərmək müəllimin effektiv fəaliyyətlərinə aid edilə bilər. Doğru fikirdir bu fikir. Sonra şagirdin test nəticələri nə müəllim şifahı yox, yazılı rəy verir. Bu rəy yazılı da verilə bilər, şifahı da verilə bilər. Burada yenə də səhv yoxdur, doğru fikirdir. Belə bir məqamda var idi imtihanda. Müəllimin valideynlə effektiv münasibəti şagird müəllim münasibətinə təsir eləyir. Təbii ki, müəllimin valideynlə münasibəti şagird müəllim münasibətinə də təsir eləyir. Şagird valideyn münasibətinə də təsir eləyir, yəni müsbətə doğru. Valideynin övladına emosional və psixoloji bağlılığı yaranır. Bu doğrudur. Yəni müəllimin valideynlə əməkdaşlığı valideynin də öz övladı ilə düzgün şəkildə davranışlarına təsir göstərə bilir. Bu doğru fikirdir. Sonra deyir ki, tolerantlıq mövzusunda müzakirə aparmaq üçün müəllim qruplarla iş formasına istifadə edilir. Bəli, qruplarla müzakirə təşkil etmək mümkündür. Ona görə də müəllim bu mövzuda keçən zaman şagirdlərə qruplarla iş formasına istifadə edilməsi mümkündür. E-də deyir ki, şagird problemlə bağlı müəllimə müraciət edir. Müəllim problemin həll yollarını göstərir. Ən səmərəli həll yolunu şagirdə verir və onu tətbiqə yönəldir. Əvvəla fasilitatorun fasilitasiya ilə bağlı belə bir fikir deyə bilərik ki, fasilitasiyaya görə müəllim şagirdə informasiyanı hazır şəkildə verməməlidir. Amma burada problemlə müəllimə müraciət edir. Müəllim problemin həll yollarını deyir. Ən səmərəlisini də deyir. Şagirdə sadəcə deyir tətbiq elə. Bu fikir doğru fikir deyil. Çünki problemin həll yollarını göstərmək, şagirdi yönətmək olar. Yəni şagirdə birbaşa olaraq vermək olmaz məhsulu. Özü ortaya qoysun onu. Yəni müəllim problemin həll yolunu göstərir. Ən səmərəli həll yolunu tapmağa yönəldə bilər onu. Ona görə də bu fikir, E variantındakı fikir doğru yanaşma hesab olunmur, səmərəli də sayılmır. Ona görə 4-cü cavabı E-dir. Bu sual kim yazıbsa, E yazıbsa düz yazıb. 5-ci sual, bu 51-ci sualıydı. Yəqin ki, çoxunuzun qarşısına çıxıbdı. Ədəbiyyat dərsində Nizami Gəncəvin İskəndərnamə əsərindəki İskəndər ilə tarixi şəxsiyyət kimi İskəndəri müqayisə edir və obraza münasibətinə əsasən esse yazmağı tapşırır. Və şagirddə belə bir qiymətləndirmə meyarı verilir. Yəni belə bir meyarla deyirdik, sən qiymətləndirəcəm. Əsaslandırma və orfoqrafik qaydaların gözlənilməsi belə bir meyar təqdim edilir ki, yəni qiymətləndirməni mən belə aparacağam, siz də bunu yoxlayacağam. Əvvəla burada İskəndərnamənin tarixdəki rolu və eyni zamanda ədəbiyyatdakı olan rolu müqayisə olunursa, fənlərarası inteqrasiyanı biz burada görə bilirik. Və eyni zamanda şagirdə həm məzmun tədris olunan zaman, həmçinin də onunla bağlı orfoqrafik qaydalarla nə qədər düzgün işləməyə bacarır. Bu da yoxlanılır. Ona görə də burada fən daxili, yəni bir fənin içərisində, məsələn, ədəbiyyatda 3 məzmun xətti var da, ədəbiyyat və heyət həqiqətləri, şifahi nitq, yazılı nitq. Yazılı nitq bacarığı məhz burada əlaqəyə salınır. Ona görə fən daxili üfüqi inteqrasiya da var burada. Sonra burada şagird bir esse yazır. Yəni obraza münasibətinə əsasən esse yazır. Esse yazmaq bacarığı məntiqi təfəkkürə bağlı hesab olunur. Burada variantlarda fikir versək görərik ki, tənqidi təfəkkürlə bağlı bir fikir yoxdur. Yəni A variantındakı olan kimi olsun, amma tənqid təfəkkür olsun. Burada sual yenə deyirəm ki, ola bilər ki, biraz qeyri-dəqiq ola bilər, amma sualın cavabı yəni əminliklə məntiqi təfəkkür çıxıbdı. Yəni bu sizə demək istəyirəm ki, yəni doğruluğunu yoxlayın özünüz ki, biz bunu düz yazmışıq, səhv yazmışıq. Obraza münasibətinə əsasən esse yazmağı tapşırır. Bu məntiqi təfəkkürdür və şagirdə belə bir qiymətləmə meyarı verir. Hə, bunu dedik. Demək ki, burada oldu fənlər arası inteqrasiya, fən daxili inteqrasiya, təfəkkürün növündə isə məntiqi təfəkkür. 5-ci cavabı A variantıdır. 6-cı, sonuncu suala da baxaq. Bu sualda yəni variantlar ola bilər ki, biraz fərqli də ola bilər, amma doğru olan variant, yəni yadda qalıbdı deyə doğru olan variantı ilə yazmışam. Şagird düşünür ki, nitqimi elə qurmalıyam ki, başqalarının marağına səbəb olsun və onlar mənlə həm söhbət olmağa davam etsinlər. Verilən situasiyaya görə şagird haqqında hansı fikir doğrudur?
Yəni uyğunluğu müəyyənləşdirək. Burada əsas 2 A və B variantları çalışdırırdı. Yerdə qalan variantlarda sıxıntı yaranmırdı. A-da yazır ki, şagird məqsədinə çatmaq üçün başqalarının marağını cəlb edərək onların emosiyalarını idarə etməyə çalışır. B variantında yazıb ki, şagird problemi həll etmək üçün ünsiyyətini zənginləşdirir, öz emosiyalarını idarə edir. Demək burada B olmayacaq. Öz emosiyalarını idarə eləmir. Qarşıdakı adamları idarə eləməyə çalışır. Fikir verin. Şagird məqsədinə çatmaq üçün başqalarının marağını cəlb edir. Orada da verir ki, başqalarının marağına səbəb olsun və onların emosiyalarını idarə etməyə çalışır. Onların emosiyaları, yəni mənimlə həmsöhbət olmaq istəsinlər. Demək ki, davam etmək istəsinlər hətta buna da. Demək variantımız burada A variantıdır. B variantının bura aidiyyatı yoxdur. Şagird başqalarının ünsiyyəti idarə eləyir, özünü yox. Yəni bu sualın cavabı da A variantında əks olunmuşdu. İmtahanda da elə A-da yerləşdirmişəm. Digər variantlara baxaq. Şagird özünə problem həll etmə bacarığını formalaşdıraraq yaranacaq problemi həll edir. Belə bir şey yox idi. Şagird refleks edərək özünün zəif və güc tərəflərini müəyyən edir və gələcək üçün planlar qurur. Aidiyyatı yoxdur. Şagird əməkdaşlıq üçün ətrafdakı insanlarla fərdi söhbət aparır və onların əməkdaşlığın önəmindən danışır. Belə bir məqam da yoxdur. Burada doğru cavabımız məhz oldu A variantı. Demek ki 6 A da A oldu, 5 də A oldu, daha sonra 4 E oldu, 3 B oldu, 2 C oldu və birinci sualın cavabı isə 2 4 uyğunsuzluğu bizdən istəyirdi, C oldu. Bu qədər hörmətli müəllimlər, ümid varam ki, hər birinizə köməkli eləməyə çalışdım. Kimin yadında əgər bundan başqa suallar da qalıbsa, zəhmət olmasa mənə bildirər. Həmin o mübahisəli sualda izah eləyəcəm. Sağ olun, kanala abunə olmağı unutmayın.